Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Xalq artisti Mələk xanım Eyyubovanın rəssam qızı Nəzrin Cəfərzadə ATV-də işə başlayıb. Milli Az olayı istinadən xəbər verir ki, o bugündən etibarən Teleseher verilişində aparıcılıq edir. Nəzrin gələn ildən etibarən işə çıxmağı planlaşdırsa da, aktrisa Aidə Cəbiyevanın qəfil proqramdan ayrılması bu prosesi sürətləndirib. Qeyd edək ki, Nəzrin Cəfərzadə rəssamlıq fəaliyyəti ilə yanaşı influencer kimi də məşhurdur. O bir çox brendlərlə əməkdaşlıq da edir.